Azərbaycan, Ermənistan və Rusiya arasında olan razılaşma şərtinə əsasən Qafan, Sünük də daxil olmaqla bir neçə yaşayış məntəqəsi Azərbaycana təhvil verilib. Biqaz redaktor Aza istinadən xəbər verir ki, bu sözləri ehtiyatda olan Polkovnik Leytinant Elmar Hüseynov deyib. O bildirib ki, hazırda həmin ərazilərə Azərbaycan ordusu nəzarət edir. Ermənilər bu əraziləri Sovet dönəmində sərhədləri önə çəkərək həyasızcasına zəbt etmişdilər. Amma Azərbaycanın qələbəsindən sonra digər işğal olunmuş ərazilərlə yanaşı bu ərazilər də Azərbaycanın nəzarətinə keçib.